Möhtəşəm binada möhtəşəm mənzil çəkib təqdim edəcəm. Nəzərinizə çatdıram ki, binamızın, yəni yox söhbəti yoxdur da bu binada. Hər şey var. Bir dənə həyətini kruqom göstərək, sonra keçək. Stadion da var, uşaqlar üçün hər bir şey var. Hazır köçəşə bir mənzildir. Bura binanın geniş qarajıdır. Keçək stadionu göstərim. Gördüyün arxada uşaqların oynaması üçün yerdir. İndi isə hara? Mənzilə. Səhər qardaş, gəl. Xoş gəlmisiniz, səfalar gətirmisiniz. İpotekaya yararlı 3 otaq 78 kvadrat super təmir. Ay elə belə yox, super təmir. Evin dəhlizidir, yerləri isti döşəmədir. Baxın burada qardırob yığmaq üçün yerdə nəzərdə tutulub, ayaqqabı şkafda yığa bilərsiniz burada. Hamam və ayaq yolu, duş kabininə kimi hazır, tavanı asma tavan, sənəti kubca, bir dənə sürprizə bax, gəl içəri. Mətbəx mebel başdan başa yığılıb, hamısı da hazırdır. Aspiratordur, qazıdır, gizli aspiratordur özü. Hər şey moykası, hər şey var. Burada bir dənə, gəl bura, göstər. Geniş bir dənə balkon, balkonu da isti döşəmədir yeri. Nəzərinizə çatdıram ki, dövlət ipotekasına yararlıdır. Kupça hazır əldə olduğu üçün. Burada bir dənə belə bir möhtəşəm, əla təmir olunmuş evin qonaq otağı. Twitch center buradadır. Tavanına bir dənə diqqət yetirək. Baxın, tavanı da görün nə qəşəng yığıblar, səliqəli. Lüstrü, aboyu, hər şey hazır. Burada da yerləşir evin uşaq yataq otağı. Nəzərinizə çatdıram ki, bütün otaqlara pəncərə düşür. Gördüyünüz kimi. Yəni, hər otağın özünün müstəqil bir pəncərəsi var. Burada da evin əsas yataq otağıdır. 3 otaq 78 kvadrat 138 min manat təyin edilib. Mərtəbə orta mərtəbədir. Nə hündürdür, nə aşağıdır, orta mərtəbədir. Gəlib yerində baxa bilərsən. Binadakı sürətli lift, qaz, su, işıq həyətində göstərmişəm. Sağ olun, özünüzə müğayət olun.